mənim bu yoldaşıma demirəm ki, müəllim işi, direktor işi verdim. Bir xadimətçi dədədir, nəsə axırı bir iş verdim, bu işləsin burada, kömək eləsin. Teyran müəllimin yanına gedirəm, deyir, bizdə elə bir şey yoxdur, get hələ deyirsən, deyir. Kanalımıza müraciət edən Göyçay rayonu Çərəkə kənd sakini Əli Əhmədov bildirir ki, onun 4 övladı var, lakin ailəsini dolandırmaq üçün maaşı yetərlincə deyil. Əlavə edir ki, yoldaşının işlə təmin edilməsi üçün müraciət etmədiyi yer qalmayıb, lakin faydası yoxdur. Kəndlərində xəstəxana, məktəb, bağça olmasına baxmayaraq, yoldaşına bir xadimə işi belə tapılmır. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətinin öz dilindən eşidək. Biz buradan ölkə başçımızdan, İlham Əliyev cənablarından və birinci xanım, Mehriban xanım Əliyevadan kömək istəyirik. Mən üzr istəyirəm. 4 az yaşlı uşaq atasıyam, 3 oğlan bir qız. Yəni bizim vəziyyətimiz pisdir, dolana bilmirik. Mən 230 manat maaşa işləyirəm. Onun 130 manatın kredit ödəyirəm, 100 manat da yol puluna verirəm. Yəni bizim vəziyyətimiz çox zor. Uşaqlar da məktəblidir, ikisi, yəni dolana bilmirik. Burada bizim kəndin icra nümayəndəsi var. Göyçələrin Çərəkə kəndinin icra nümayəndəsi. Ad Gözəlov Tehran və Mehman Məcidov bələdiyə. Bunların yanına gedirəm ki, bizə bir kömək edin. Bizim kətdə 3 dənə məktəb var. 2 bağça var, nasıl xəstəxana var. Gedirəm ki, bəs Tehran müəllim, kömək edin ki, bu mən bu üzr istəyirəm kətdir, daha kətdə yəni sən. Bu mənim bu yoldaşıma demirəm ki, müəllim işi, direktor işi verin. Bir xadimətçi dədədir, nəsə axırı bir iş verdim, bu işləsin burada, kömək eləsin. Mənim özünüz də bilirsiniz ki, maaşım nəyidir. Kömək eləmirlər, yəni iş tapmasında kömək eləmir. Tehran müəllimin yanına gedirəm, deyir, bizdə elə bir şey yoxdur, get hələ deyirsən, deyim. Yəni, mən atam da kətdə sula baxırdı, o da əvvəllər. Onu da atamın əlindən aldılar, verdilər başqasına. Nə tər olursa, indi daha deyə bilmərəm. Özünkilərə verdilər, o həmən o su üçün. İndi hal-hazırda da mən dolana bilmirəm, 4 dənə az yaşlı uşaqdır. Heç bir yerdən ümumanlı sosial yardımcılar heç nə almırıq. Mən buradan xahiş edirəm, ölkə başçımızdan, adiyyatı orqanlardan kömək istəyirəm ki, mənim uşaqlarım azından ölür, hər şeyin də qiyməti qalxır. O maaşdan, işlədiyim maaşdan da mənə 1 manat qalmır, kreditə gedir, yol puluna gedir. Xahiş edirəm. Sağ olsun, Göyçayın icra hakimiyyəti biraz iş tapmasında köməklik göstərdi, nətər deyim. Biraz kömək elədi mənə, bəzi evin məsələlərində üstündə kömək elədi bizə. İndi dolanışığım yoxdur. Gedirəm Göyçayın məşğulluğuna. Göyçayın məşğulluğunda da orada da deyirlər ki, sizin kətdə iş belədir ki, oradan desələr, bizdən iş istəsələr, yəni verərik. Yəni, mən yoldaşım da özür istəyirəm, məşğulluqda qeydiyyatdadır, heyvan qeydiyyatındadır, nə heyvanı vermirlər, nə iş vermirlər, heç bir də vəziyyətimiz pisdir. Mənim uşaqlarım acından qırılır, 4 dənə az yaşlı uşaqdır. Allah hamının balasını saxlasın, gələcəyə 3 əskərim böldürəm, bir anasın. Xahiş edirəm, cənab prezident, bizə kömək edin, biz dolana bilər.